biz bugünkü verilişimizdə məhz orta məktəblərdə hərbi hazırlıq dərslərini müzakirə edəcəyik. 3 dəfə dərsliklər, 4 dəfə dərslik dəyişmişik, hamısı eyni sözlərdir. Bizim dövlət proqramında nəzərə tutulduğu kimi rayonlarda və şəhərlərdə mütləq hərbi təlim bazaları yaradılmalıdır. Bugünkü hərbi müəllimlərə mən belə baxıram, əksəriyyəti sıra vəziyyətdir. Şəxsən, hərbi hazırlıq fənni tədrisi üçün mən elektron dərslik vəsaitlər görmədim. 34 saat il boyunda dərs veriblər, bu mümkün deyil. Uşağı istədiyimiz kimi hazırlayaq. Əgər bu qadrı davam edərsə Azərbaycanda orta məktəblərdə, bu fən tamamilə unudulacaqdır.